Hər il iyun ayının 15-də paytaxtda çimərlik mövsümü açıq elan olunurdu. Lakin ötən il ölkədəki mövcud epidemioloji vəziyyətlə əlaqədar çimərliklər yayın ortalarına kimi qapalı qaldı. Artıq ikinci ildir ki, paytaxt sakinləri, eləcə də şəhərimizin qonaqlarının Aidiyə İctimai Birliyinə müraciətlər əsasında birliyin təsisçisi Leyla Əliyevanın təşəbbüsü ilə paytaxtın dənizkənarı ərazilərindəki istirahət mərkəzləri və ödənişli çimərliklərə alternativ olaraq İctimai çimərliklər fəaliyyət göstərir. İstənilən şəxs bu çimərliklərdən birinə gedərək istirahət edə bilər, özü də heç bir vəsait ödəmədən. Çox gözəl, xoşum gəldi. Gör nə qədər gözəl şərait insanlar üçün yaradırlar, insanların sağlamlığını düşünürlər. Çox sağ olsun Leyla xanım, bizə bu şəraiti yaratdığına görə çox rahatlıqdan sərbəst şəkildə gəlirik. Ödənişsiz, hər bir şey yüksək səviyyədədir. Qarşıdan gələn çimərlik mövsümü ilə əlaqədar Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə yaradılan ictimai çimərliklərdə mövsüm hazırlıq işləri başa çatıb. Çimərliklərdə lazım təmizlik abadlıq işləri görülüb. Karantin dövrünün tələblərinə uyğun olaraq tibbi profilaktik tədbirlər həyata keçirilib. Ötən il Aidiyə İctimai Birliyinin təşəbbüsü ilə Bakı şəhərinin sahil boyu ərazilərində istifadə verilən ictimai çimərliklərdə mövsüm hazırlıq işləri başa çatdırılıb və elə bu gündən başlayaraq çimərliklərə üz tutanlar da var. Artıq ikinci ildir ki, Səbay rayonunda Şıx çimərlik ərazisində, Sahil, Zobna, Novxanı, Görədil və Pişar qəsəbələrində ümumilikdə 6 yerdə fəaliyyət göstərən bu çimərliklər şəhər sakinlərinin Leyli Əliyeva müraciətindən sonra paytaxtın dənizkənarı ərazilərində mövcud özəl istirahat mərkəzlərinə və çimərliklərə alternativ olaraq yaradılıb. Vətəndaşların istirahətinin təşkili üçün çimərlik ərazilərinə kifayət qədər oturacaq qoyulub. Ərazi boyunca zibil konteynerləri, qoruyucu maskaların atılması üçün qutular quraşdırılıb. Aidiyə İctimai Birliyi tərəfindən yaradılan bu ictimai çimərliklərə giriş və digər xidmətlərdən istifadə pulsuzdur. Pandemiya səbəbindən və epidemioloji vəziyyətə uyğun olaraq bu ildə ictimai çimərliklərə üz tutan vətəndaşların çimərlik ərazisində hərəkəti və istirahəti üçün ötən ildə olduğu kimi bu ildə Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq həyata keçiriləcək. Çimərlik ərazisində sıxlığın yaranmaması təşkil etmək üçün həm bu formada ara məsafəsinin qorunması, həm də gigiyenik qaydalara riayət olunması üçün bu formada dezinfeksiya məhsullarından istifadə üstünlüyü veriləcək. Sağ olsun İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılıb. Xalqımız düşünülübdür. Pulsuz, təmənnası. Həmçinin qış ərzində dəniz sahilə yığılan tullantılar yığışdırılıb və digər təmizlik işləri görülüb. Karantin şəraiti nəzərə alınaraq hər bir çimərlikdə maarifləndirici lövhələr quraşdırılıb. İşçi personal tərəfindən sosial məsafə saxlanılması, dezinfeksiya edici vasitələrdən istifadə və təmizliyi riayət etməsi üçün çimərliklərdə Fövqəladə Hallar Nazirliyinin xilas etmə və tibbi məntəqələri də fəaliyyətə başlayacaq. Bakı Şəhər İcra Hökumətinin tabeliyində olan kommunal xidmətlər tərəfindən mütəmadi, növbəli şəkildə nəzarət həyata keçiriləcək. Onu da qeyd edeyim ki, keçən il olduğu kimi bu ildə çimərlik.az portalı fəaliyyət göstərəcək. Bu icazə məqsədli deyil, bu məlumat xarakterlidir. Belə ki, insanlar üz tutacağı çimərliyə öncədən bu portal vasitəsilə daxil olub, yəqin etdikdən sonraki həmin ərazidə sıxlıq var, yoxdur, münasibdir. Ondan sonra bura, yəni üz tutmaqları tövsiyə ediləcək. Bakı Şəhər İcra Hökumətindən verilən məlumata görə paytaxtda çimərlik mövsümünün başlanmasının vaxtının təyin edilməsi və burada istirahət qaydaları Nazirlər Kabineti yanında operativ qərargahın sərəncam və təlimatları əsasında həyata keçiriləcək. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space Xəbər.